Balakən rayon polis şöbəsinə COVID-19 infeksiyasına yoluxmuş rayon sakininin yaşayış yerini tərk etməsi barədə məlumat daxil olub. Rayonun Qazma kənd sakini Talih Məmmədovun koronavirus testinin nəticəsi pozitiv olduğuna görə ona ev şəraitində müalicə təyin edilib. Ancaq o qaydaları pozaraq yaşayış yerini tərk edib. Balakən rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri müvafiq tədbirlərlə onun rayon ərazisində olduğu yer müəyyən edilib. Talih Məmmədovun mağazaya və başqa bir neçə yerə getdiyi məlum olub. Polis əməkdaşları və həkimlərin müşayiəti ilə o, təcili tibbi yardım avtomobilinə əyləşdirilərək koronavirus xəstələrinin müalicə aldığı Balakən rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Qeyd edək ki, bir neçə gün əvvəl də Talih Məmmədov yaşayış yerini tərk etdiyinə görə onunla profilaktik söhbətlər aparılıb. Bu hərəkətinin digər şəxslərin həyat və sağlamlığı üçün təhlükəli olduğu diqqətinə çatdırılaraq ciddi xəbərdarlıq edilib. Ancaq o bundan nəticə çıxarmayaraq yenidən qaydaları pozub. Hazırda məsələ ilə əlaqədar müvafiq qərar qəbul edilməsi üçün Balakən rayon polis şöbəsində araşdırma aparılır.